Yaxşı komandar. Özvə yazığın gəlsin. Yəni sən heç utanıb eləmirsən, hə? O boyda kişini görünə günə qoyursan. Anda. Utanan özü olsaydı, biz bu kızın ayağını verməzdik. Mən siz kimin ayağını verməmişim. Nəinki bunu? Ona görə yatır. Başımızı avladıb. Bizi axmaq yerinə qoydun. Danlamayın onu. Məndədir günah. Sən onda da dedim. Yenə deyirəm. Bunu sənə görə eləməmişəm. Qarışma sən. Ata, istəmirəm, başa düşürsən. Mən onunla bir otaqda belə qala bilmirəm. Kes səsini! Ceyran, açma. Qafur, bu nədir? Heç nə. Necə heç nə? Bu nədir? Boş ver, Ceyran. Sən məndən gizlədirsən? Sən məndən söz gizlədirsən? Mən deyə bilirdim, sən məni çox istəyirsən, dərdimi mənimlə bölüşürsən. Deməyəcəksən, bu nədir? Kızım. Ana, Adil qaytardı məni. Güzel kızım benim. Ürəyim partlayırdı senin için. Gör uşağının rengi ruhu necə saralıb, necə arıqlayıb mənim balam. İncidirdilər sen orada nənə qurban. Yox ay nənə. İncitmirdilər. Bəs nə yaxşı Adil gətirdi səni? Necə oldu ki? İstəmədi bu evliliyi. Nə qədər uzaq durmağa çalışsa da imkan vermədilər. O da axırda dözməyib gətirdi. Allah dualarımı eşitdi. Elə darıxmışdım siz üçün. Fikrim zikrim elə sizin yanınızda idi. Can, qurban olaram sənə. Bilsən sənsiz ananın günü necə qara idi qızım. Can, bilirəm ana, bilirəm. Günel yatıb bu vaxta kimi? Hə, o hadisədən sonra zəifləyib biraz. Həkim dedi, bir-iki aya düzələr. Siz mənim halımı görsəydiniz, mən nə vəziyyətə düşmüşdüm eşidəndə. Nə qədər çalışdım, icazə istədim, vermədilər, gələ bilmədim. Öyrənə bildiniz, niyə elə eləmişdi? Yox.
Akşın necədir? Hardadır? Yaxşıdır Akşın. Başında bir balaca yara qalıb, o da sağalıb keçib gedəcək. Yəqin hardasa indi dostları ilə oturub. Hə, gələr birazdan. Yaxşı, gedim mən Günəlin yanında oturum, oyananda görsün məni. Qızım, orada deyil Günəl. Mənim otağımda yatır. Aa, burada deyil. Yox, burada deyil. Yaxşı. Ayana, hələ də inana bilmirəm. Elə bir yuxu görürəm. Mən də çox sevinirəm, Xədicə. Sevinirəm. Amma ürəyimə damıb ki, pis şeylər olacaq. Çox pis şeylər. Yamandaş. Çək. Dayan görüm. Qurban olum, sakit ol. Sən verdiyin tərbiyədir. O çox qudurub. Mənim başımın üstündən işlər görür. Kamandar qardaş, aparıb aparıb da. Onsuz da o qız istəmirdi. Həm də sən o boyda oğlana nə edəcəksən? Qəllət eləyir öz başınadır. Ay qardaş, bir sakit ol. Onsuz da bu iş əvvəl axır olmalı idi. Mənə ağıl öyrətməyin. Tam bu saat gedib bunların ikisini də qatacam biri. Sən görüm hara gedirsən. Gəl bura. Gəl, gəl. Qız anı. Qaytardım evinə. Qəllət elədin. Belə qudurmuşsan? Atazad hərrəmirsən, hə? Sənin üçün heç kəs yoxdur. Mən bunu çoxdan eləməli idim. Sən çox idin. Heyvanın bir heyvan. Sən məni saymırsan? Səninlə yeməyə cavab ver. Məni saymırsan? Axşamın səri, komandar mənim. Xeyr ola. Adilin də ancaq gəlmiş. Bizi elə qorxutdun ki. Hicran, ana qurban, gedək bir şey. Yəqin sən açsan. Yox, ayan, aç deyiləm. Elə bilirdim ki, bir də onu görməyəcəm. İstəyirsən yeməyini bura gətirin, burada ye. Ana, valla aç deyiləm. Aç saxlamayıblar ki, mən orada toxam. Hicran, qızım. Deyirsən, kamandarın xəbəri yoxdur, hə? Yox, Adil gizlicə gətirdi məni. Nənə qurban, qanınızı qaraltmaq istəmirəm. Amma yaxşı iş görməmsiniz. Naxir ondan xəbərsiz eləmsiz bu işi. İndi neçə vaxt onun evində yaşayırsan? Az çox bələdsin xasiyyətinə. Bilirəm, nənə, bilirəm. Biləndə ki, Adil səni ondan icazəsiz evə gətirib, aləmi bir-birinə qatacaq. Dedim də Adilə, dedi ki, mənliydi. Özəll eləyəcək. Siz işin nə yerdə olduğunu yaxşı bilmirsiniz. Bu iki möhkəm söz bir sillə ilə başa gələn iş deyil. Kamandar səni öz evinə qaytarmayana qədər sakit olmayacaq. Ayana, qoy bir sevinək də. Deyir, oğlan özü gətirib onu. Əri bilər, özü bilər. Onlar kimdir ki? Əgər o mən bilən kamandardırsa... Nə adil?
Yüz Adil kimi oğlu olsun, o dediğini bırakan değil. Yıxıb geçecek. Allah kerimdir, her şey yaxşı olacak. Tek, tek sen deyən olsun. Can. Kızım, bizim aramızda həmişə pərdə olub. Heç bilmirəm səndən necə soruşum. Sizin aranızda... Yox. Güney. Güney. Bax, mən gəldim. Haradaydın ki? Çölə çıxmışdın. Burada özümüz yiyirəyiz. Nə olub axı? Oğluz cinayət məcəlləsinin 128-ci maddəsinə əsasən qəsdən sağlamlığa yüngül zərər vurmaqda şübhəli bilinir. Mən onu heç dinləməmişəm. Şahidlərimiz var. Ay qardaş, bir dəqiqə. Görən olub vuranda. Yox, amma dalaşdıqlarını, ölümlə onu hədələdiyini görənlər olub. İndi cavan olublar, sözləri çəp gəli. Biz cavanlıqda nələr eləmişik. Şükürallah, ölüm ütüm yoxdur ki. Bölməyə getməliyik. Heç yana gedmirəm mən. Akşin gelsin, özü tapsın kim vurub onu. Mən vursaydım, gəlib özüm təslim olardım. Xahiş edirəm, problem yaratmaq. Gələk böyle. Bir dəqiqə. O lazım deyil. Sən bizi tanıyırsan, biz heç yerə qaçan deyilik. Gedək. Yaxşı. Otur maşına. Yaxşı atam, mən özüm gedirəm. Siz evdəkilərin yanında olun. Yox. Gedib qayıdıram. Mən də səninlə gəlirəm. Sən burada qal. Yaxşı. Necə yana apardılar? Bəs niyə qoydunuz ki, aparsınlar? Zeynəb bacı, qanunun qarşısında nə eləyə bilərik? Amma komandar da getdi onlarla. Ay Allah, qorxduğum elə başıma gəldi. Yedilər də mənim uşağımın başını. Ay Allah, bu nə qara buludlardır alıb başımızın üstünü. Necə olacaq indi, hə? Allah and olsun, gedib özümü yandıraram o bölmənin qabağında. Yaxşı, Zeynəb bacı, sakit olun, səbirli olun. İndi görək də bir neyinirik, necə olur? Heç olmasa bir şey eləyin ki, onu tutmasınlar da. Mən adilsiz neyinirəm? Bu dəqiqə əlimizdə heç nə gəlmir. Bircə dua eləyək ki, bu söhbət yalan olsun. Adil doğrudan da vurmuyor bunu. Eşi deyir, vurmamışam da, vurmamışam deyir, eləməmişəm deyir. Ha, mən də bilirəm, eləməyib. Mən də inanıram ki, Adil yalan danışmaz. Haradan bilirsiniz? Güadiri tanımırsız da, hirslənəndə gözü heç kimi görmür. Sağ olmamışlar. Bir oğlumuzu belə aldılar əlimizdən, birini də içəri salmasalar rahat olmayacaqlar. Allah and olsun, mənim oğluma bir şey olsa ya, gedib o ailəni darmadağın eləyərəm. Bəs idi, ayamı bağışladım, bundan sonra heç kimi bağışlamayacağım. Thank you.
Natiq mənə heç zəng eləmir. İmkan yoxdur danışmağa. Bu dəqiqə əsəbindən zəncir çeynir o. 15 il. 15 il az deyil. Dayı, ondan heçə gözləmə. Vəziyyəti necədir? Xəbər ala bilirsən. Necə olacaq? Gündə bir dənə hoqqa çıxardırdı. Elə getdikcə bundan da 5 pətər olacaq. Bax, bu nə çaydır? Biriniz ceyran kimi çay dəmləyə bilmədiniz də. Bu vaxta can ceyran var idi. Heyif ki, yox idi. Yenə deyirəm, o bu evə gələndən ev abıra minib də. Hə, biz heç nə bilmirik ki. Yaman dilin uzanıb, ha. O qızı da gözüm çıxdıya salmışsan. Neynədim ki mən? Görürəm. Hər şeyi görürəm. Sənin işlərini görürdü o yetim. Hələ bir bəyənmirsən də. Məsələ, mən də ona görə pis oluram da. Yazdığı qız nə vaxtacan bizim hamballığımızı eləyəcək. Onun da axır əvvəl bir həyatı olmalıdır, yoxsa yox. Necə yəni? Yəni, deyirəm ki, onun da bir həyatı olmalıdır da. O qədər adam var ki. Deyə elə biri Hikmət əminin oğlu. Evləndirməyə qız axtarırlar. Yaşları da eynidir. Vallah ceyranı göydə istəyərlər. Yaxşı doğulandı, verək ona geçsin. Nə cici-cici danışsan, ne sən? Niyə ye? Pis bir şey dedim mən. Hə, başından böyük qələtlər edirsən də. Xırvat arvat danışmağına bax. Bir yana baxanda düz deyir. Yetim qızı savab qazanarıq. Sən Allah, savab qazanarıq. Bəsdir. Adam zaliyan olublar. Ənvir nəvəsi deyə, narkomana sırıyırsınız onu. Narkoman niyə olur? Ağlı tərbiyəli çörək qazanan oğlandı. Narkomandı. Mən bilirəm də, narkomandı. Saşıb ceyranın yanında deyərsiniz. Elə bilər ki, başımızdan eləyirik. Günəli, mənim balaca bacım. Niyə belə elədin, hə? Niyə özünü belə incitdin? Mənə görə elədin, bilirəm. Mən başıma gələnlərə dözmədin. Mən də sənə kömək ola bilmədim. Dəstək ola bilmədim. Günel, yaxşı olacaqsan sən, eşitirsən məni. Hər şey başqa cür olacaq. Sənin həyatında hər şey yaxşı olacaq. Sən elə xoşbəxt olacaqsan. Mənim yaşadıqlarımı yaşamayacaqsan. Günel, eşitirsən məni. Elə qorxdum ki, sən üçün. Bundan sonra da ağlamaq yoxdur, göz yaşı yoxdur. Oyanacaqsan, sağalacaqsan. Danışa bildin bacınla? Yox, oyanmadı. Ben de öyle sana demeyi istirdim böyle sen. Günel'den garibe sözler işiteceksen. Ama özveri göstermek ki, təəccüblənirsən.
Başa düşen de pis olur. Niye böyle oldu axı? Hiç vaxt inanmazdım ki Günel özüne belə eləyə bilər. Həkim nə deyir? Çox söz deyirlər. Mən nə bilim, öz dillərində nə qırıldadırlar. Başa düşürəm ki. Deyir, dərmanlar beyninə təsir eləyib. Ona görə huşu pozulub, nə bilim. Mən nəsə eləməli idim. Sən heç nə eləyə bilməzdin. İndi birinin üstünə beşin qoyacaqlar. Deyəcəklər ki, məhz mənim nəvəsi dəlidir. Onsuz da qonum qonşunun içində biabır olmuşuq. Qız uşağı da adına min cür söz qoşacaqlar. Nəsə eləyək də, qoymayacaq ki, belə qalsın. Müalicə eləyək, nəsə, bilmirəm. Axır nə deyirək, həkimlər düzələcək? Dava dəmranını veririk. Amma... Həkimlər bilmirlər. Hələ nə qədər çəkəcək bu halı. Bir də gördüm, bundan da pis oldu. Allah eləməsin. Yenə şükür Allaha ki, sağ qalıb. Yaxşı, bu akşın harada qaldı ya? Elə səni ona görə çağırmışam. Zəng elədi, ona gəlsin evə. Özün niyə yığmırsan ki? Nədir, dalaşmısınız? Yox. Amma axır vaxtlar... Qardaşın cilovunu yığmaq olmuş. Bir yandan da içkiyə qurşanıb. Zəng elə. Bəlkə də bilsə ki, sən evdəsən, qaçıb gələr tez. Akşen. Hicran. Canım bacım. Canım. Ne inirsen, necesen? İncidmirlər səni. Hə? Bax, incidirlərsə Allah haqqı. Qolları. Onları pis günə qoyaram ha mən ha. Başlarını üzərəm onların. Orada deyiləm mən. Haradasan ki sən, evdəsən? Evdəyəm. Nə? Hicran. Adil gətirdi mən evə. Onsuz da özü də istəmirdi. Bugün hər şey son qoydu. Təsəvvür eləyirsən, hər şey bitdi. Doğrudan? Nə yaxşı? Ha, deməli ona görə deyirdi də. Kim? Heç. Gəlirəm bu dəqiqə. Nə lazımdır bacım sənə? Dinəm, mən alım sənə üçün gətirəm evə. Heç nə istəmirəm. Sən gəl, bəsindir. Yaxşı, yaxşıdır. Gəlirəm. Gəlirəm. Alo, hə, rəis. Necə? Qaytardı. Sən qoyub arasa gedərdim heç.
Səhərə kimi yatmamışam. Elə bil ətimi didirdilər. Yaxşı ona, yaxşı. Nə olar bir də bilməmə, yaxşı olun. Sən niyə yatmamışsan axı? Gidiyək, hər şey yaxşıdır. Sən qapıdan girməyənə qədər gözümə yuxu gedərdi. Yəqin nə vaxtsa savab iş görmüşük. Allahın bizə yazığı gəldi. Gedənin şikayəti yoxdur. Siz də dayı qutarın, bəsdir. Yalvarıram sizə. Qurban olun, bəsdir. O ailə ilə aramızda heç nə saxlamayaq. Qız da boşayın getsin. Zeynəb, boşanma söhbəti yoxdur. O qızı evə gətirməlidir. Ata. Bilmirəm. Şu oyuncaqdır bəyəm, apar gətir. Neyinirsən elə? Gecə o qız burada olmalıdır. Baxım sənə. Necəsən? Darıxmışdım mən sənin üçün. Gör mənə nə hallara salmışsan sən. Görürəm elə necə darıxmışsan. Gecə hardaydın, gəlmədin? Ölmədəydim. Nə etmisən yenə? Mən heç eləməmişəm, adil eləyib. O haqq hesaba görə. Adil? Tutdular onu, hə? Axşın sən Allah ged, ərzəvi götür də geri. Sənə nə olub, hə? Mənə heç nə olmayıb. Hə? Pis adam deyil o, elə olsaydı gətirib qaytarardı məni. Hə, qaytarmayıb neynəcə? Biz də mən şikayət eləməmişəm, zəhləm gəlir elə şeylərdən. Nənə də qeyb nəsə deyib orada, ona görə belə bir şey olub da. Keçmə də bu arvadın hoqqalarından. Həndə bıraxdılar da, Adili. Oradan bıraxdılar, mənim canımdan yaxa qutara biləcək ki o. Yaxşı da, qaşınmayan yerdən qan çıxartma sən də. Kim deyir ki, qaşınmır, elə də qaşınır ki. Bəsdir də, Akşın. Bir də ki, sənin Adillə nə işin var? Deyir, mən vurmamışam da. Sən də inandın ona. Akşın, əsas odur ki, gətirdi də məni. Sən nə tərəfini tutursan, onun? Nə oldu bu ikinlə doğmalaşdınız? Tərəfini tutmuram. Hə? Sadəcə yorulmuşam, başa düşürsən? İstəyirəm bu söz söhbət qutarsın. Yaxşı da yaxşı, boş ver onları. Nə, çay dəmin içək. Darıxmışam çayın üçün. Akşın. Hı. Bilirsən bütün bunlar niyə başımıza gəldi? Niyə? Nə bilim, atamız başımızın üstündə olmadı ya da biz danışmadıq hər şey ona. Elə bütün hadisələr elə atama görədir. Elə niyə deyirsən, Yaxşı, yaxşı. Bu kamandar nəcəb razılıq verdi? Xəbəri yoxdur ki. Bu qatıq xəbərsiz gətirib sənə bura. İndi kamandar xəbər tutsa nə olacaq? Heç nə olmayacaq. Əsas o qapıdan çıxmaq idi, bəs salam. Yaxşı, sən deyən olsun. Amma bana deyirəm, ha, kimsə bu qapının həndəvərinə yaxınlaşsa, məndən inciməsin. Yaxşı da, coşma yenə. Mən dedim də sözümü. Alo. Salam. Salam. Mən gələcəm, ora danışarıq. Niyə? Gələndə bilərsən. Adil, gəlmə. Akşın evdədir, gəlmə, yaxşı? Akşından qorxan var. Adil, gəlmə də, xahiş edirəm, gəlmə. Dedim ki, gələcəm. Adil, axı sən özün... Artıq danışma. Hazırlar. Sən məni eşitmirsən, sənə deyirəm ki, gəlmə. Adil.
Ana Gafur, ne diye sebi sen? Elin her yerden üzülür. Sen kimi? Haramzadılar bahis oldu da çöreğime. Necə keçirə boğazımızdan o haram dikə? Mənim varım, pulum necə keçdi sənin boğazından, Gafur? Bax elə. İndi qal aç, sus, ağlın gəlsin başıma. Bir sənə var. Elə sənin kimsinə yaxşı eləmişim. Gələ ayağındakı o corabla, ayaqqabını da əlimdən alardım. Gafur, tutaq ki, aldım. Yığdım bu qədər vardı, bilədi. Üzünə baxan da yoxdur. Salam bu alan da yoxdur, ay Qafur. Nə olar, hamının düşüb qalxan vaxtı var. Mən də qalxacam. Amma sən nə qədər qalxsan da, ayağımın altında olacaqsın. Ah. Nə deyəmiş? Birdən büdürüyərəm. Yıxılarsan ehtiyatda ol. Məzələnsən məndən, ha? Məzələn, məzələn. Sən özü fikirləşi. O kölgəsinə yıxıldığın ağac var, ha? Bir gün qurusa, neyəcəksən? Gafur, sən narahat olma. O ağacın kökü məndədir, budaqları da heç vaxt qurumayacaq. Bilirsən niyə? Azadlıqda olan əskər oğlum var. Dağ kimi qardaşımın balası. Namusum, qeyrətim, hörmətim, sənin nəyin var, ay yazıq. Gafur. Bir nəfər deyə bilməz ki, Əşrəfin mənə zərrə qədər pisliyi keçib. Dara düşsəm, bilirsən dadıma nə qədər insan gələr? Ona görə ki, Gafur, sən özünə var dövlət, dollar, pul yığanda, mən özümə yaxşı insanlar yığırdım. Dediklərimi unutma, başıma iş açarsan. Gedeynən də üz-göz olmaq lazım deyil. Get qızı gətir. Hara gedirsən? Qızın dalıcı gedirsən, ha? İmkan vermirsiniz də yaşayayım. Uşağın yora göndərirsən. Öz səhifidir. Böyüğün sözünə qulaq asmayanda belə olar. Sən bilirdin, mən bunu həzm eləyəcəm. Yeri. Qorxma, ana. Qorxma. Kamandar! Sən sus. Kamandar! Sus! Susmuram! Susmuram! Hər dəfə bir söz demək istəyirəm, sən məni susturursan. Amma day, dözə bilmirəm. Dünən az qal onu tuturdular. Sən neynəmək istəyirsən, hə? Neynəmək istəyirsən? Neynirəm ki? Arvadının yanına göndərirəm də. Arvadının yox! Ona zorla aldığın qızın yanına göndərirsən. Sən güya bilmirsən ki, onun bütün talihi o qızın qardaşının əlindədir. Hə? Neynəmək istəyirsən? İstəyirsən ki, onlar bir-birini vurub öldürsünlər? Onda soyuyar ürəyin. Elə qisas deyə-deyə bütün həyatımızı qaraltmışsan. Bir oğlumuzu qəbrə qoyduq. İndi buyursa neyəcəm? Heç olmasa mən fikirləşmişsən. Mən bundan sonra necə yaşayaram? Necə yaşayaram? Allah, niyə şimdi biz? Nənən də bir şey eləyə bilmiş. Sizə nə olub, e? Üzünüzə baxmır, səninlə danışmır. Bir şey fikirləşin, göndərin də evdən. Hara göndürək onu? De, indi dalal sancıb oturub evdə. Gözləyir ki, birdən bir gələn olar. Gör vəziyyət necədir ki, sigareti qutarıb dükana da getmiş. Bilirəm, heç Adil də istəmir gəlməyi. Atası məcbur elədi. Nənən deyilə bundan qorxurdu da. Geri arxayın olub çağırmayadık akşin evə. Onsuz da yığıb əlindən.
İndi bilsə ki, Adil bura gəlir. Çəkil, mən yiyim. Yox, dəyərimi bulamışam. Dayan görün. Atan yanında sən pis vəziyyətdə qoymaq istəmədim. O nə sözdə atamın yanında açıb ağardırsan, ayıb deyil səndən ötürü. Düz deyirəm də. Verək ərə rədd olsun, geçsin başımızdan. Camaata ərə vermək sənə qalıb. Uşaqsan, otur uşaq yerində. Ana, gözlərini aç biraz. Görmürsən ki, onun adı gələn kimi atam ailəmi bir-birinə qatır. Özünü hamının yanında şirin eləyib. Az danış. Mənim dağılma pis-pis fikirlər salıb, ürəyim bulandırma. Sənə bir şey deyim, o qızdan hər şeyi gözləmək olar. Ağlına gələn və gəlməyən hər şeyi. Az danış. Camatın babanı yuma. Gedişinə məşğul ol. Eybi yox. Bir gün gələcəksən mən dediyimə. Amma qorx ki, onda da gec olsun. Ay, indi biz neyini? Sən özümüzə kömək ol. Nənə bir şey fikirləş. Nə fikirləşim, ay bala? Bilmirəm. Deyə gəldi. Açmayaq qapını. Elə şey olar. Salam. Nə lazımdı? Hicran dalınca gəlmişəm. Çəkin, deyirəm sənə! Elim oğlum! Öləcəksən, hadi, öləcəksən! Deyirəm, çəkin! Yox, oğlum, qurban. Əlini çək! Özünü bədbəx eləyəsən, oğlum, getmə, oğlum, qurban, oğlum. Atan da içərdədir, bizi kimə tapşırıb gedirsən, getmə, oğlum! Nə danışırsan, ey sən? Nə danışırsan, ey sən? Oyun oynayırsan, elə bilməyinə. Çəkil! Gəl, oğlum, qurban olun. Deyirəm, çəkil! Akşin, sən gitsin, biz nəyin yarıcı oğlum? Akşin! Gəl. Adil, çıx, gəl, xayiş edirəm. Gəl! Adil, Adil, mənə bax, xayiş edirəm. Sənə dedim ki, get, gəlmirəm. Yox! Qoymaram! Qoymaram səni! Adil! Sən buraya gəlin gətirib, ha, xəbərin yoxdur. Sizin nəvəmi istəyirəm. Buna da nail olacağım. Nəyin bahasın olursa olsun. Öldürəcəydin onu. Sonra səndən necə olacaqdı, hə? Sən necə olacaqdın? Bir qaşıq suda boğaram. Çox göynən gedirsiniz.